Azərbaycan cəmiyyəti, o cəmiyyətin fərdləri, böyük əksəriyyət zülm içərisində yaşayırlar. Bütün bu proseslərdən əzab çəkirlər, əziyyət çəkirlər, zülmün içərisindədirlər. Amma belə bir psixologiya hələ ki mövcuddur ki, bu, kimsə eləsin bunu. Yəni, müxalifət ayağa dursun, filan eləsin, amma bunluq olmasın. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokratik Rifah Hərəkatının qurucularından Əlövsət Sadıqlı deyib. Azərbaycan vətəndaşlarının sosial durumunun hakimiyyətin vecinə olmadığını bildirən Əlövsət Sadıqlı onu da əlavə edib ki, buna səbəb hazırki iqtidarın xalqın səs verməsi olmadan idarə etmədə olmasıdır. Yəni, cəmiyyətin böyük əksəriyyəti hələ o fikrə gəlməyib ki, onun özünün birbaşa iştirakı olmadan nə onların həyat şəraiti düzələ biləcək, nə bu korrupsiyanın qarşısı alına biləcək, nə də ölkədə hər hansı bir dəyişiklik baş verə biləcək. Ona görə də indi bu dəqiqə hazırda suskunluq hökmü sürür, amma inanmıram ki, bu çox uzun sürsün. Mən hesab edirəm ki, çox yaxın müddətdə artıq bıçağın boğaza xırtdaya dirənən vaxtıdır. Çox yaxın müddətdə artıq xalq özü birbaşa müxalifəti də hətta gözləmədən meydanlara çıxacaq. Necə ki, o tək-tək artıq lokal belə görüntülər baş verir. Bunları görürük. Hakimiyyətin vecinə deyil. Azərbaycan cəmiyyətində insanlar nə vəziyyətdə yaşayır? İnsanlar ölürmü, qalırmı? Nə olur onun ümumiyyətlə vecinə deyil. Niyə vecinə deyil? Mən hesab edirəm ki, birinci növbədə bəzən əks fikirlər də olur, amma mən hesab edirəm ki, Azərbaycan hökuməti, axı Rüfət bəy, Azərbaycan hakimiyyəti bu xalqın səs verməsi ilə, seçkilərlə formalaşmıyor. O xalqdan asılı deyil axı. Zor gücünə, dəyənək gücünə hakimiyyətdə qalır. Silah gücünə hakimiyyətə gəldilər və zor gücünə də hakimiyyətdə qalırlar. Ona görə də insanlarla heç vaxt hesablaşmayacaqlar. Nə zaman ki insanlar öz təpkisini göstərəcək və hakimiyyəti məcbur eləyəcək, ayağa duracaq, meydana çıxacaq və o zaman da Azərbaycan hakimiyyətinin Azərbaycan cəmiyyətinin, Azərbaycan insanının vəziyyəti onda vecində olacaq. İndi vecinə deyil, vecinə də olmayacaq. İkinci bir tərəfdən mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti, hazırki Azərbaycan hakimiyyəti Azərbaycana bir şirkət kimi baxır. Onu bir şirkət kimi idarə edir. Bu insanların yaşayış səviyyəsi, rifah halı onlar üçün əhəmiyyətli bir şeydir. Həm də bir bu hakimiyyətin tərkibinə fikir verin. Böyük əksəriyyəti, çox böyük əksəriyyəti qan etibarı ilə bizlərdən deyil axı. Qatışığı var. Böyük əksəriyyətinin qatışığı var. Siz təsəvvür edin, siz baxırsınız mı bu deyək ki, bu sosial əhalinin, əmək və əhalinin sosial müdafiəsi nazirliyi nə işlər görür, necə eləyir, filan eləyir. Hətta insanların pensiyasını, əvvəllər pensiya alan insanların pensiyasını kəsir. Amma qanunvericilik buna imkan vermir. Bir nəfər də o məsələni, deyək ki, Azərbaycanın hüquq mühafizə orqanları da o məsələnin üstünə gəlmir və gələ də bilməz. Çünki İlham Əliyevin rəyi yoxdur, icazəsi yoxdur. İcazəsi olsa o dəqiqə gələr.